2022 yılın aprel ayında bürcler nefededir. Koçlar sizin için güclü aydır, çünkü bu ilin esas vaxtıdır ve size çoxlu değişiklikler getirecek. Sizi istiqamətləndirən her yerde işareler ve gösterişler görebilirsiniz. Bu ay məntiqdən daha faydalı olacak, intuisiyanızı birleştirin. Bu ay tapşırığınız bir istiqamət tapmaq ve bu istiqamətdə aktiv şekilde harekete başlamaqdır. Yolunuzu aydın şekilde təsəvvür edə bildiyiniz zaman bir dəqiqə belə tərəddüd etməyin. Buğa, şəxsi planetləriniz maraqlı və sürprizlərlə dolu bir ay gətirmək üçün hökmdarınız Venera ilə sövdələşmə aparır. Bir çox mübahisəli məqamlar nəhayət həll olunacaq və siz nəfəs alacaqsınız. Bütün yay boyunca axtardığınız sualların cavabları var. Yeni bir şey haqqında düşünməyə başlayacaqsınız və bu hər bir müsbət və mənfi cəhətləri nəzərə alaraq ciddi düşüncə olacaq. Ən azı bir neçə gün keyfiyyətli istirahətə vaxt ayırın. Əkizlər, siz hələ də təzyiqi hiss edirsiniz, bu yalnız yeni ay ilə azalacaq. Bu yaxınlarda siz dəyişdiyinizi yazın əvvəlindəki kimi praktiki olaraq eyni insan olmadığınızı hiss etməyə başladınız. Bu ayın əsas mesajı dünyəvi problemlərdən uzaqlaşmaq və başınızı bir aydan sonra əhəmiyyət kəsb etməyəcək cəfəngiyyatla çox yükləməməkdir. Daxili hisslərinizə güvənməyə başlayın. Unutmayın ki, bütün əks əlamətlərə baxmayaraq, kainat sizin tərəfinizdədir. Xərçəng, bu, böyük transformasiya vaxtıdır. Bu, əsasən, uzun müddət sizin üçün sakit axan çay kimi bir şey olan münasibətlərinizə aiddir. İndi bu, sizin və bütün digər iştirakçıların təhlükəsiz və sağlam üzmək üçün bir-birinizlə aktiv şəkildə qarşılıqlı əlaqədə olmanız lazım olan fırtınalı bir çaydır. Əks halda bu işdə iştirak edən hər kəsi boğmaq şansı var. Şir, bu sizin üçün bu ilin daha bir həyəcanlı və məsuliyyətli ayıdır, Şir. Əsas odur ki, başınızı dik və ürəyinizi açıq saxlayın. Ayaqlarınızın altındakı pilləkən sizə titrək və qeyri-sabit görünə bilər, ona görə də ətrafınızdakılardan kömək istəməyə və qəbul etməyə hazır olun. Hər şeyi həll etmək üçün sağlam bir şübhəyə ehtiyacınız var və əlbəttə ki, özünüz. Qız bürcü sizin üçün əla ayıdır. Urandan çoxlu enerjiniz olacaq, ona görə də demək olar ki, hər şey ola bilər. Siz özünüzü müəyyən mənada başqalarının xidmətində tapacaqsınız, baxmayaraq ki, bu prosesdə ilk növbədə şəxsiyyətinizin yeni tərəflərini kəşf etdiyinizi xatırlamalısınız. Ayın sonuna doğru hər şeyi aktiv şəkildə sorğulamağa başlaya bilərsiniz. Tərəzi, bu ay sizin üçün həyatınızda köklü dəyişikliklərə səbəb olan mühüm sıçrayışı təmsil edir. Mükafatınız bu prosesi verə biləcəyiniz diqqətlə mütənasib olacaq. Xüsusilə yeni aydan sonra daxil işlər əsas yer tutacaq. Hazırda intuisiyanız çox güclüdür və şəxsiyyətlər arası əlaqə baxımından da bəzi gözlənilməz nəticələr görəcəksiniz. Əqrəb, bu ay Əqrəb bürcü sizin üçün çoxlu dəyişikliklər gətirəcək dinamik bir ay olacaq. Zahirən qaya və ya sakit dənizə oxşayacaqsınız, amma fakt budur ki, fəaliyyətin çox hissəsi psixikanızın daxili sahələrində baş verir. Partnyorunuzun və sizə ən yaxın olanların dəstəyindən çox şey asılı olacaq. Bu ay sizin üçün əsas ifadə ən vacib şey evdəki havadır, qalan hər şey boşdur. Oxatan, bu ay görməli olduğunuz çox şey var və bunların hamısı yaxşı keçəcək. Dostlarınızdan biraz uzaqlaşa bilərsiniz, çünki özünüzlə tək başına edəcəyiniz işlərlə təsəlli tapacaqsınız. Bu ayki işləriniz az qala ayın sonuna qədər davam edəcək ilhamınızdan faydalanacaq. Qarşıya qoyduğunuz məqsədlər yarımçıq qala bilər, ona görə də bu ayın sonu və sonrakı ayın əvvəlində xüsusilə diqqətli olun. Oğlaq, bu ay sizi oğlaq bürcü şəxsiyyətinizdə dəyişikliklərin ortasında tapacaq. Qışda yaşadığınız dəyişikliklər bu ayın proloqu oldu və daha köklü dəyişikliklərin başlanğıcı olacaq. Apreldə çox vacib bir cəhət yaradıcılıq olacaq. Bunu elə edin ki, yaxınlarınız bu ay çox diqqətə ehtiyacınız olduğunu başa düşsünlər, amma eyni zamanda mənəviyyatınızla oksigeninizi kəsməyə ehtiyac yoxdur. Dolça, bu zihni dalışlar üçün vacib bir aydır, sizin üçün xarici planetlərin mövqeyini və əlaqələrini göstərən dolça. Siz vacib bir şeyin öyrənilməsinə qərq olacaqsınız, lakin onunla flört etməyin. Vəziyyətiniz üçün yaxınlarınızla aktiv əlaqə lazımdır. Eyni anda bir çox mövzuda düşünmək üçün çoxlu qidanız olacaq. Beləliklə, bəzi şeylərə baxışlarınızı kökündən dəyişə bilərsiniz. Balıqlar, bu ay sizin üçün çox maraqlı olacaq. Bürcünüzdə yerləşən hökmdarınız Neptun son vaxtlar diqqət mərkəzindədir. Ona görə də şəxsiyyət duyğunuzla bağlı məsələlər üstünlük təşkil edir. İndi olmaq istədiyiniz şeylə gələcək planlarınız arasında daxili mübahisələr ola bilər.
Yeni ay sizi fırtınanın merkezine çevirebilir. Yaşayan hiçbir şey uzun müddət statik kalmır. Bu ay öğrenmeli olduğunuz şey budur. İzlediğiniz için teşekkür ederim. Yasemen Ətri YouTube kanalına abone olmayı unutmayın.